Konseptual baxımından yeni olan, öz funksionallığı ilə fərqlənən, 4 məhkəməni əhatə edən və Dövlət başçısı Prezident İlham Əliyevin tapşırığına əsasən Masallı Asan Həyat Kompleksinin və Olimpiya İdman Kompleksinin inşa edildiyi zonada tikilən Masallı Məhkəmə Kompleksi. Ərazisi 3700 kvadrat metr olan bina 2 mərtəbədən və 1 zirzəmi qatından ibarətdir. Ölkədə inşa olunmuş 3-cü məhkəmə kompleksi Dünya Bankı ilə birgə həyata keçirilən layihə çərçivəsində ərsiyə gəlib. Bu kompleks bir qapı prinsipi ilə fəaliyyət göstərərək ədalət mühakiməsinin effektiv həyata keçirilməsinə, vətəndaşların müraciət imkanlarının asanlaşdırılmasına xidmət edir. Binada ümumili lider Heydər Əliyevin və Prezident İlham Əliyevin ölkəmizdə ədliyyə və məhkəmə sisteminin inkişafına göstərdikləri diqqət və qayğını əks etdirən foto güşələr yaradılıb. Bundan əlavə kompleksdə yaradılmış 44 günlük vətən müharibəsində zəfər salnaməsinə həsr olan stendlərdə Ali Baş Komandanın işğaldan azad edilən torpaqlarımıza müntəzəm səfərlərini və həmin ərazilərin dirçəldilməsi istiqamətində görülən bərpa quruculuq işlərini əks etdirən fotolar nümayiş etdirilib. Kompleksdə müasir şərait yaradılıb, qabaqcıl İKT-lər, məhkəmə prosesləri və onların keçiriləcəyi tarix, vaxt, məhkəmə zalı, hakimlər və digər məsələlərlə bağlı informasiyanı rahat əldə etməyə imkan verən elektron məlumat köşkləri, tabloları və məhkəmə rüsumlarının yerində ödənilməsi məqsədi ilə asan ödəniş terminalı quraşdırılıb. Həmçinin əhalinin həssas təbəqəsi olan əlil vətəndaşların rahat hərəkət etmələri üçün binada bütün zəruri şərait mövcuddur. Bina müasir standartlara uyğun inşa edilib, bütün informasiya, kommunikasiya texnologiyalarının müasir deməli imkanlarından məhkəmə zalında bütövlüklə istifadə olunub. Bina iki hissəyə bölünür, ictimai zona və inzibati zona. İctimai zona vətəndaşlar, ittihamçı prokuror və vəkillər üçün nəzərdə tutulur. İnzibati zona isə məhkəmə aparatı işçiləri və hakimlər üçün. Bununla da hakimlər və vətəndaşlar arasında qeyri-prosessual münasibətlər məhdudlaşdırılır və onlar yalnız məhkəmə iclas zallarında görüşürlər. Kompleksdə rayon məhkəməsi ilə yanaşı kommersiya və inzibati məhkəmələr, habelə Şirvan Apellyasiya Məhkəməsi tərəfindən bu bölgəyə aid işlərə yerində baxılacaq. Ədliyyə Nazirliyinin və bizim məhkəmənin apardığı təhlillər nəticəsində müəyyən elədik ki, məhkəmənin Şirvan Apellyasiya Məhkəməsinin icraatına daxil olan cinayət və mülki işlərin təqribən yarısına qədəri kifayət qədər demək, geniş coğrafi əraziyə malik olan bu cənub zonasından daxil olur, yəni təqribən bu 7 rayondan daxil olur. Bunun nəzərə alan Ədliyyə Nazirliyinin rəhbərliyi belə bir qərara gəldi ki, məhz vətəndaşlarımızın rahat gediş-gəlişini məhkəməyə təmin eləmək üçün Şirvan Apellyasiya Məhkəməsinin iki tərkibi bu gün açılan məhkəmə kompleksinin binasında yerləşsinlər ki, vətəndaşlarımızın cənub regionlarından məhkəməyə gəlməsi asanlaşdırılsın. Kompleksdə 4 məhkəmə zalında proseslərə müasir İKT-lərin tətbiqi ilə daha keyfiyyətli baxılması üçün FEMIDA sistemi quraşdırılıb. Hətta burada elektron qaydada da elektron məhkəmə sisteminin o üstünlükləri də tətbiq olunur, rəqəmsal məhkəmə. Yəni, hakim həm də elektron qaydada işə baxmaq imkanlarına malikdir. Bu da çox əhəmiyyətli bir məsələdir. Yenə deyirəm, bütün proses yönəlib ki, vətəndaşı məmurluğu təmin olsun, vətəndaşa xidmət daha da yaxşılaşdırılsın. Və eyni zamanda burada bütün, əgər ayrı-ayrı otaqlara baxsaq strukturuna, dizaynı tam şəffafdır. Yəni, bu da şəffaflığın dizayn baxımından da təmin olunur. Həm məzmun baxımından var, həm də forma baxımından şəffaflığın. Bu da çox əhəmiyyətli bir məsələdir. İnnovasiyalar və digər avadanlıqlar təchiz olunmaqla yaradılmış müasir şərait bölgənin 1 milyon 700 min sakininin əl çatanlığına və onlara keyfiyyətli məhkəmə xidmətlərinin göstərilməsinə yönəlib. Binada 13 hakimin və bütövlükdə orada çalışacaq 70-ədək işçinin fəaliyyəti, video konfransların, təlimlərin və digər tədbirlərin təşkili üçün hər cür şərait yaradılıb.